Laçının Azərbaycan ordusunun nəzarəti altına keçməsi böyük uğur simvoludur. Qeyri-hökumət təşkilatları nümayəndələrinin görüşündə qeyd edilib ki, Ali Başkomandanın bununla bağlı rəsmi Twitter hesabında paylaşımı təkcə Azərbaycanda yaşayanların deyil, həm də bütün dünya azərbaycanlılarının sevincinə səbəb olub. Bir grup qeyri-hökumət təşkilatları bu xəbərə görə ölkə prezidentinə təşəkkür edir. Azərbaycan Ali Başkomandanına, müzəffər Azərbaycan ordusuna minnətdarlığını bildirir. Biz mübaliğəsiz deyə bilərik ki, son 200 ildə Azərbaycan öz tarixinin ən şanlı səhifələrini bu qələbədən sonra yaşayıb. QHT nümayəndələri qeyd etdilər ki, tariximizə və dövlətçiliyimizə qızıl hərflərlə yazılan şanlı qələbə regionda yeni geosiyasi reallıqlar yaradıb. Ölkə başçısının rəhbərliyi ilə gerçəkləşən misli görünməmiş sürətli bərpa quruculuq işləri Qarabağ və Şərqi Zəngəzura əzəli əbədi sakinlərinin qayıdışının təməlini qoyub. Yurd həsrəti çəkən Laçınlı qeyri-hökumət təşkilatları nümayəndələri doğma yurdlarına qayıdacaqları günü səbirsizliklə gözlədiklərini dedilər. Bugün Ali Başkomandanın verdiği əmr nəticəsində biz Laçınlılar sevinərək öz yurduna, öz torpağına qayıdacaq və inanıram ki, bizim fəaliyyətimiz nəinki Azərbaycan Respublikasında, digər regionlarda olduğu kimi məhz Laçında öz əksini tapacaqdır. Mən özüm şəxsən öz fəaliyyətimi inanıram və ümid edirəm ki, Laçında edəcəm, bütün işlərimi orada quracam. Təşkilat nümayəndələri onu da bildirdilər ki, yaxın vaxtlarda işğaldan azad olunan ərazilərə səfər edəcəklər. Həmçinin, gələcəkdə həmin ərazilərdə yeni qeyri-hökumət təşkilatlarının fəaliyyətinin təmin olunması da nəzərdə tutulur. Mədinə Həmidova, Elçin Tağıyev, AzTV Xəbər.